Erdoğan'ın 2023 ve 2071-ci illərə dair planları var. Mübarizə aparmasaq, o bunu reallaşdıracaq. Gəlin planlarını pozaq. Axaras xəbər verir ki, bu açıqlamayla PKK liderlərindən Duran Qalxan çıxış edib. Duran Qalxan yeni bir təlimat verərək strategiyalarını təbliğata yönətdiklərini bəyan edib. Stat. Erdoğan'ın 2023 ve 2071-ci il hedefleri var. BMT Baş Assambleyasında gösterdiği xəritəni hamı bilir. Mübarizə aparmasaq bunu edəcək. Necə mübarizə aparacaq? Təbliğat aparacaq. Dostları qazanacaqsınız, insanlara təsir göstərəcəksiniz. Bunu hamı belə bilməlidir. Sitatın sonu. Qeyd edək ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan vaxtıyla BMT'de terrordan azad olunmuş ərazilərin xəritəsini nümayiş etdirmişdi.